Şəhidimiz Həsənov Xəyal Əliyulla oğlunun əziz xatirəsinə ithaf olunur. Vətən azadlığı uğrunda səndə hazır idin candan keçəsən xəyal. Bütöv Azərbaycan yaransın deyə şəhadət şərbətin içəsən xəyal. Qalib bir ülkənin qalib əskəri, axıtdığın qanı halal et bizə. Şirin can, xoş arzu, niyyətlərini bəda elədin sən bu ölkəmizə. Atanın qamətin bükübdü dərdin, anan laylay deyir hər gecə sənə. Qardaşların sənsiz darıxsalar da deyirlər, canımız qurban vətənə. Ay sərnişan ana, Əliyulla ata, oğlunuz vətənin fəxridir bilin. Şəhadət zirvəsini fəth etdi xəyal, daha ağlamayın, göz yaşı silin. Qanı ilə adını yazdı yaddaşa, vətən unudar mı bu cür ikidi? Məqamı ucadan ucadı onun, xalqım yaşadacaq ölməz şəhidi. Şabran Surra kəndi unutmayacaq, adı tarixlərə düşən şəhidi. Biriz qoyub getdi Həsənov xəyal, cənnət qarşıladı məğrur ikidi. Cənnət qarşıladı məğrur ikidi.